Müdafiə Nazirliyi Qardaş Yumruğu adlı Azərbaycan-Türkiyə birgə təliminin yeni görüntülərini paylaşıb. Azərbaycan ordusu və Türkiyə Silahlı Qüvvələrinin müxtəlif qoşun növlərinə şəxsi heyəti, döyüş və xüsusi təyinatlı mühəndis istehkam texnikası, həmçinin hərbi aviasiya vasitələrinin cəlb olunması ilə keçirilən təlim Bakı şəhərinə, eləcə də Astara, Cəbrayıl və İmişli rayonlarının ərazilərinə əhatə edib. Thank you.